Hər vaxtınız xeyir. Bu video dərsdə indi maraqlı bir tənliyimiz var. Həmin tənliyin izahını verəcəm. Amma ki izah verməmişdən əvvəl də bu həftə üçün dekabrın 17-sidir bu gün, 22-si, dekabrın 22-si, yəni ki bazar günü 13:00-da artıq biz kursa da fəaliyyətə başlayırıq Natiq Vahidovla birgə. Deməli, dekabrın 22-si 13:00-da reklamdan da görürsüz, elandan da görürsüz ki Natiq Vahidovla birgə NV Akademiyada bizim ödənişsiz seminarımız var. Kimisə gəlib həmin seminarda iştirak edə bilər. Azərbaycan dilində Natiq Vahidov, yəni ki tanıyırsınız, tanımırsınızsa yazıb maraqlana bilərsiniz. İnanmıram tanımıyorsunuz. Yəni ibtidai sinif müəllimlərini deyərdim ki 90% tanıyır, yəni ən azından YouTube-dan maraqlananlar. Sonra isə Rasim Aliyev mənəm, mən də azdan çoxdan tanıyırsınız. Hal-hazırda kanalımdasınızsa yəqin ki. Və olacaq Nizami metro stansiyası yaxınlığında Kaspian Plaza-da NV Akademiyada 3-cü korpus 3-cü mərtəbə qeydiyyat üçün 070-882-18-83 nömrəsinə yazın. Nilüfər xanımın nömrəsi. Nilüfər xanım da sizə bir link atacaq. Orada qeydiyyatdan keçəcəksiniz. Çox asan bir formada keçə bilməsiniz. Nilüfər xanımın özünə deyərsiniz, özü qeydə alar bir kənarda. Heç bir problem yoxdur. Hə, başlayaq görək tənliyimizdə nə var. Kursunda onu deyəcəkdim. Kursunda yanvar ayına artıq qruplarımız üçün qeydiyyat başlayıb. Kimisə yəni eyni nömrəyə yazıb qeydiyyatdan keçə bilər. Yəni seminara gəlmə imkanı yoxdur hal-hazırda bazar günü üçün, amma ki qeydiyyatdan keçmək istəyir qrup üçün yaza bilər. Keçdik. Çox ətraflı məlumat vermirəm, onsuz çox danışdım. Çox vaxt getməsin. Deməli, tənliyimiz bu formadadır. 70/2 böl nə bilim nə boyda. Gəl bunları köçürək. Gəlin birincisi. Vurmanı biz yerinə yetirə bilərik. 70/2 140 eləyir də, düz deyil. Gəl bir də birbaşa buradan vurmayı yerinə yetirək. Çünki biz 1-2 vurma gəlibsə birinci vurmanı yerinə yetirmək olar. 72-yə vuram 140. Yazıram bura 140. Bölünsün. Mötərizəni köçürürəm. 40 çıxılsın. 180 bölünsün. Mötərizədə 5x çıx 5. Mötərizə bağlandı. Üstə gəl 17. Mötərizə bağlandı. Vur 2. Mötərizə bağlandı, vur 12, çıxılsın 4. Yenə də mötərizə bağlandı, bərabərdir. Bunu da 77 bölü 11-in də yerinə birbaşa 7 yazıram ki, işimiz asan olsun. 7. Bunun yerinə 7 yazdım, bunun yerinə 140 yazdım. İndi 140-ı bölürlər nəyəsə. Baba, bu boyda mötərizənin cavabı nədir? Ürəyinizi sıxmayın. Nədir? Özü bilər. Süzdük 4. 140-ı bölürlər nəyəsə. Cavab olur 7. Deməli bu mötərizədə olan əməliyyatdan ən sonda, yəni bütün mötərizələrin hamısı həllindən cavab neçə alınmalıdır? 140-ı neçəyə böləndir 7 alınlar? Yəni buna bütövlükdə bir məhsul kimi baxırsınız. Bütöv bu boyda mötərizə məhsul x kimi baxırsınız. Yəni bütöv 140 bölü x bərabərdir 7. Deməli nəyi axtarıram? Mən böləni axtarıram. Böləni axtarıram. Nə edirdik biz? Bölünəni qismətə bölürük. Deməli bu mötərizə ümumilikdə hamısı bərabər olmalıdır 140 bölü 7, yəni 20-yə. İndi bu mötərizəni təmiz köçürürəm. Hər dəfə köçürəndə mötərizələrin birisini silirəm. Soldan sağdan. Bax sildim. Yəni ki, belə köçürsəm 40 çıxılsın. Görürsən, mötərizədən bir sildim, bir dənə mötərizə çıxılsın. Qalanlarla işim yoxdur. Ya 180 bölünsün 5x çıx 5 mötərizə bağlanır. Üstə gəl 17 mötərizə bağlanır. Vurulsun 2 mötərizə bağlanır. Vurulsun 12 çıxılsın 4. Görürsən, bu 4-dən sonra mötərizə qoymuram. Bərabərdir. Deməli nədir? 147-yə böldüm. Deməli bütövlükdə bu mötərizə 20-yə bərabər olmalıdır. 140 bölü 7. Bura yazdım bərabər olmalıdır 20-yə. Deməli nəsə bu mötərizə vurulsun nəsə, bunun cavabı bitişikdir də bir-birinə. Bilmirəm. Çünki buradan 5x çıx 5-in cavabını bilmədiyim üçün avtomatik bu mötərizənin cavabının nə olduğunu bilmirəm və bu mötərizənin cavabının nə olduğunu bilmədiyim üçün 12-yə vuran neçə alınır, bunu da bilmirəm. Deməli bütövlükdə buna x kimi baxsam x çıx 4 bərabərdir 20-yə. Deməli x nəyə bərabər olmalıdır? X çıx 4 20-dirsə, yəni ki azalan da bu bütövlükdə azalandır. Bax bütövlükdə azalanı tapmaq üçün nə edirdik biz? Azalanı tapmaq üçün çıxılanla fərqi topluyuruq. Deməli 4 ilə 20 toplayırıq 24. Deməli bu bütövlükdə 24-ə bərabər olmalıdır. Bax bunu da köçürürəm. 40 çıxılsın eyni formada 180 bölünsün 5x çıx 5 üstə gəl 17 mötərizəni bağladıq vur 2 mötərizəni bağladıq vur 12 bərabər olmalıdır 24-ə. Düzdürmü? Yəni ki bunları topladım 24-ə. Bir dəqiqə bunu aşağı çəkək biraz. Ha, aşağı getmir biraz böyüdük onda bunu. Özüm uzun uzadı yazıram, amma mən bunu daha öyrənsəz daha sürətli həll edə bilərsiniz. Mən uzun uzadı yazıram ki, bütün hissələri görə biləsiniz. Deməli, indi belə bir şey alınıb burada. Bütöv bu mötərizənin cavabı neçədir? Baba, bütöv bilmirəm, amma bu mötərizənin cavabını 12-yə vuranda 24 alınır. Deməli, bu neçədir? 2 olmalıdır da. Yəni ki, belə deyim, heç 2-ni də demirəm. X vur 12 bərabərdirsə 24-ü bu bütövlükdə məhsuldursa, yəni ki, x-sə x vur 12 bərabərdirsə 24-ü x tapmaq üçün nə edirdik? Hasil digər vuruğa bölürük. Yəni 24-ü 12-yə bölürəm. Deməli, görürəm ki, bu 2 eləməlidir. İndi bu mötərizəni bura köçürürəm, amma hərəsindən bir dənə soldan sağdan mötərizəni silməyə. Yəni belə yazacağam.
40 çıxılsın mötərizədə, 180 böl mötərizədə, 5x çıx 5, üstə gəl 17 mötərizə bağlanır, vur 2, artıq bu mötərizəni yazmıram, bərabər olmalı nəsə 24 böl 12, yəni ki 2-yə. Bunu da yazdıq bu formada. Baxın, 40 çıx nəsə, bu mötərizə, bir də ki vur 2. Bütövlükdə bitişik. Çünki mən burada 5x çıx 5-in cavabını bilmədiyim üçün artıq bu mötərizənin içində də cavabını hesab alınacaq bilmirəm və bunun 2-yə vuranda cavabını hesab alınacaq onu da bilmirəm. Yəni bu bütövlükdə x-dir. 40 çıx x bərabərsə 2-yə. Çıxılanı tapmaq üçün, bu azalanı bu çıxılan. Çıxılanı tapmaq üçün nə etməliyik? Azalandan fərqi çıxmalı. Yəni 40-dan çıxmalı 2-ni. Bunu bir dəfə 40 çıx x bərabərdir 2 olsaydı, x-i tapmaq üçün biz nə edəcəkdik? 40-dan 2-ni çıxsaydı. Yəni mənim burada 38 olmalıdır. Deməli bu mötərizədən köçürürəm bərabərəm 38-ə. Bax necə var köçürürəm. 180 bölünsün 5x çıx 5 üstə gəl 17 mötərizə bağlandı vurulsun 2 bərabər neçəyə? 38-ə. Bunu da yazdıq bura. Yəni bunu da böyüdək. Yerimiz satsın. Çox uzun bir tənlik oldu. Amma asan təsində. Düzgün, sakit başına, diqqətlə baxanda çətin bir şey yoxdur. Yenə də bu mötərizənin cavabını bilmirəm neçədir. Amma bu mötərizənin cavabı hər neçəsi 2-yə vuranda 38 alındı. Deməli bunun cavabı neçə olmalıdır? 19. Haradan bildim? Buna bütövlükdə x kimi baxsam, x vur 2 bərabərdirsə 38-ə. X-i tapmaq üçün necə? 38 hasili digər vuruğa bölək. 38-i 2-yə bölək. Deməli bu mötərizə bütövlükdə 19-a bərabər olmalı. Bu mötərizə tezindən aşağı köçürür, amma ki soldan sağdan mötərizələri silirəm. Yəni belə yazsam, 180 bölünsün 5x çıx 5 üstə gəl 17 daha mötərizəni burada yazmıram. Bərabər olmalıdır 19-a. 38 bölü 2 19 elə. Niyə bunları silirəm? Çünki mən bunu lap mötərizələri bura yazsam, bura yazsam nə mənası var bunun? Boş bir şeydir. Yəni bu mötərizənin nə mənası var? Onu göstəririk. Gözümüzü də yormasın deyə. Deməli, indi keçdik. Artıq yavaş-yavaş sadələşir tənliyimiz. Deməli 5x çıx 5-in cavabını bilmədiyim üçün 180 bölünsün 5x çıx 5 də neçə edir onu bilmirəm. Bu bütövlükdə oldu bir dənə məchul. Yəni ki bunun cavabını necədir bilmirəm. Amma bunun cavabını üstün, yəni ki x-in üstünə 17 gələndə bütövlükdə x kimi baxsam da məsələn. X-in üstünə 17 gələndə 19 isə, yəni ki mən bu toplanan da ümumilikdə x tapmasını bilmirəm. 19-dan 17-ni çıxmalıyam. Deməli bunun cavabı 2-yə bərabər olmalıdır. 19 çıx 17 2-yə. Yəni bunun cavabı 2 olmalıdır ki bütövlükdə 2-in üstünə 17 gələndə 19 gəlsin. Yazıram 180 bölünsün 5x çıx 5 bərabər neçəyə? 2-yə. 19 17 çıxdım, oldu 2. Bunu biraz da böyüdürəm. Deməli burada bölmə əməlidir. 180 böl nəsə bərabərdir 2-yə. 180 böl buna bütövlükdə x kimi baxsan bərabərdirsə 2-yə. X tapanda biz nə edirdik? Bax bölünən bölən qismət. Bölənə tapmaq üçün yəni ki 5x çıx 5 burada bütövlükdə böləndə. Bölənə tapmaq üçün biz nə edirdik? Bölünəni qismətə böldük. Yəni 180 bölü 2-yə cavab oldu 90. Buradan da 5x nəyə bərabər olacaq? Artıq çox sadə 90 ilə 5-i toplayıram. Çünki çıx 5 üstə gəlir 5 kimi gedir. Olur 95. X də burada nəyə bərabər olacaq? 5 vur x bərabərdirsə 95-ə x nəyə bərabər olacaq? 95-i 5-ə bölcük 19-a. Deməli x-imiz 19-dur. Gələk yuxarıda görə 19 cavabı var. Bəli, var. Deməli 86-cı testin cavabı oldu A variantı. Və salam. Bu da oldu tənliyimizin izahı. Həm təlimimizin izahını verdik, qrupumuzda, video dəstələ hazırlıq qrupumuzda bu sual verilmişdi. Onu da qeyd edim ki, video dəstələrimizə qoşulmaq üçün 077-424-5789 nömrəsinə yaza bilərsiniz. WhatsApp-da zəng vurmayın, 424-5789. Bu nömrə dəyişilə də bilər gələcəkdə, dəyişilsə onsuz aşağıda komment hissəsində bərkidicik, yəni ki, yapışdırıcıq həmin kommenti ki, yeni nömrəmiz budur. Ona baxa bilərsiniz, kurs üçündə, kursdakı dəstələrə yazılmaq üçün həmin bu 078-882-1883 nömrəsinə yaza bilərsiniz. Həmçinin dekabrın 22-sində saat 13:00-da, yəni bazar günü ödənişsiz seminarımız var. Həmin ödənişsiz seminar üçün həmin nömrəyə yazıb qeydiyyatdan keçə bilərsiniz. Diqqətinizə görə çox sağ olun. Sağ olun.